Hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Kanal 3 efirində xoş gördük sizləri. Açıq Söz proqramının növbəti buraxılışında yenə sizinləyik. Əziz izləyicilər, bugün tarixi mövzuda danışacağıq. Bugünlər cəmiyyət, toplum və çevrə Aşura gününü qeyd edir. Biz də elə Aşura gününün mahiyyəti, ümumiyyətlə tarixi prosesdə dinin önəmi, mahiyyəti bu haqda danışacağıq və bir tarixçi, bir mütəxəssis fikrini sizə təqdim edəcək. Əziz izləyicilər, bizimlə olun, az sonra verilişimizi sizə təqdim edəcək. Əziz izləyicilər, Açıq Söz proqramının bugünkü qonağı tarixçi alim Əkbər Nəcəfdir. Əkbər bəy, xoş gördük sizi. Təşəkkür edirəm, xoşunuza gəldiniz. Sağ olun, təşəkkürlər. Verilişimizin başlanğıcında da qeyd etdiyim kimi, Millətin müəyyən hissəsi, inanclı insanlar bugün, bu günlər daha doğrusu Aşuranı qeyd edirlər. Nədir Aşuranın mahiyyəti? Zaman-zaman bu həm alimlər arasında, həm toplumda, həm tədqiqatçılar arasında müəyyən fikir ayrılığına səbəb olur bu mövzu. Amma bir tarixçi fikrini eşitmək çox maraqlı olardı. Buyurun, eşitirik. Təşəkkür edirəm diqqətinizə görə. Aşura ərəb dilində 10 gün deməkdir. Məhərrəm ayının ilk 10-cu gününü ifadə edir. Məhərrəm ayı ümumiyyətlə hicri təqviminin birinci ayıdır. Yəni, bir növü bir yeni il ayıdır. Amma bir çox hadisələr İslam tarixi, eyni zamanda da bütün dinlər tarixi baxımından Məhərrəmlikdə gerçəkləşdirildiyi üçün Məhərrəmin bir növü dini missiyası digər aylardan daha qabarıq bir tarixdir. Misal üçün, Nuh Peyğəmbərinin sudan quruya çıxması bu dövrdə meydana gəlib. Daha sonra bir ehtimala görə İsa Aşurada doğulub. Musanın Firavundan qaçması və xilas olmasının tarixi gəlib Məhərrəmliyə, bəzilərinə görə Aşura gününə rast gəlir. Və eyni zamanda da İslam tarixi cəhətdən ən mühüm ondan ibarətdir ki, Məhərrəm ayı özü 4 müqəddəs aydan biridir. Bu aylarda müharibələr aparılmaz. Məhərrəm sözünün mənası da haramdan gəlir o mənada. Niyə görə? Müharibə olmayan 4 ay vardır. Bunlar Zilqadə, Zilhiccə, Məhərrəm və Rəcəb. Çünki dini inanca görə, düşüncəyə görə, bunu şeydə də qeyd edirlər, bəzi kəlamçılar da qeyd edirlər, dünyanın yaradılışı bu aylarda meydana gəlib. Yaradılış gerçəyi bu tarixlərdə gerçəkləşdiyi üçün bu aylar bir növü ölüm, müharibə, bunun kimi mənfiliklərdən uzaq tutulması cəhətdən. Bu, İslamdan əvvəl də cahiliyyə dövrü ərəblərinin inancında, düşüncəsində var idi. Pozulmuşdu, İslamla birlikdə yenidən bərpa edildi və davam edir. Ən mühüm hadisə isə Məhərrəm ayında İmam Hüseynin və onunla birlikdəki silahdaşlarının, daha doğrusu silahdaşla deməkdir ona, ailəsinin, fərdlərinin, dostlarının bir dava uğrunda, bir düşüncə uğrunda, bir əqidə uğrunda haqsız yerə qətl edilməsidir. Bu hadisə İslam tarixinin, yəni 680-ci ildən üzvbəri olaraq, devamlı olarak qeyd edilir. İslam tarixi cəhətdən bir qırılma nöqtəsidir ciddi mənada. Bir tərəfdə klassik ərəb siyasi, iqtisadi maraqlarına sahiblənmiş və bunu müəyyən qədər İslamı formada müəyyənləşdirərək iqtidarı ələ keçirmiş bir güc, yəni Əməvi ailəsi və ona qarşı da mübarizə aparan Peyğəmbər irsinin bir davamçısı, Peyğəmbər davasının bir davamçısı və eyni zamanda onun nəvəsinin arasındakı bir haqq, hüquq, eyni zamanda bir inanc mübarizəsidir. Bu hadisədə Kərbəlada meydana gəldi. Kərbəla hadisəsi və ya da bununla bağlı hadisələr sonrakı dövrdə, tarixi dövrdə, xüsusən də 10-cu əsrdən etibarən müsəlmanlar tərəfindən geniş şəkildə qeyd edilməyə başladı. Amma bütün hallarda Aşura bir mübarizə anlayışıdır. Hər şeydən əvvəl zülmə qarşı bir ədalət mübarizəsidir. Və
ve insanların fikir ve hürriyetini korumak uğrunda apardıkları bir mübarizədir. Tarixin dövrlər ərzində artıq Aşura bu ənənəvi bildiyimiz anlamından biraz daha uzaqlaşaraq bir növü kulta çevrildi. Artıq sosial fəaliyyətlərin, hətta mistik tamaşaların, inancların da gəlib içində yer aldığı geniş bir mərasim şəklində aldı. O mərasimin də bizdə geniş şəkildə o tarixdən bəri qeyd edilir. Xüsusən də Sovet hökumətinin dağılmasından sonra bir növ artıq bizim həyatımızın ənənəvi dəyişməz mərasimi, dini mərasimi olaraq kütləvi şəkildə qeyd edilir. Təşəkkürlər, Əkbər bəy. Yəqin ki, bizim izləyicilərimiz üçün də maraqlı olar. Kulta çevrildi dediniz. Təbii, bugün də o kult davam edir. Xüsusilə qonşu İranda, mən özüm uzun illər şahid olmuşam. Bizdə də var, amma o həddə deyil. Məsələn, bizim canı bölgəsində, Naxçıvanda bu şeylər olub. Amma mənim üçün ilk sual bu doğur. Azərbaycan coğrafiyasına, istər güneyli, istər quzeyli Azərbaycan coğrafiyasında Aşura mədəniyyətinin formalaşması tarixi nə vaxtdan başlanıb? Bunu öncə izləyicilərimizə istəyirdim təqdim edək. İlk dəfə rəsmi şəkildə bir dövlət tərəfindən 10-cu əsrdə İranda bir dövlət var idi, Büveyhilər. Büveyhilər. Fars dilli mənbələrdə Ali Büveyhi deyib. Ali Büveyhi də deyib. Bəli, olaraq keçir. Bunlar Gilan bölgəsindən ortaya çıxmış bir xanədanlıqdır. Məzhəbləri də əsasən Zeydiyyə üzərinə idi. Daha sonra İsni Əşəriyanı özləri üçün təməl inanc məzhəb elan etdilər. Bütün o coğrafiyanı, İran coğrafiyasını ələ keçirdikdən sonra Abbasi xilafəti və digər tərəfdən də şərqdə də qazinəllər arasında bir növü tampon bir şiyyə coğrafiyası formalaşdırdılar. Bunlar da şiyyəliyin bütün atributlarını özlərinin dövlət rəmzi olaraq, ideologiyası olaraq mərkəzə yerləşdirdilər. Bunlardan biri də 962-ci ildə Muizid Dövləh adında bir Büveyhi hakimin tərəfindən Aşura rəsmi olaraq bir qeyd edildi. Geniş bir şəkildə, böyük bir kütlələr halında, hətta ilk bu Aşura zamanı təqdim edilən bəzi tamaşalar ki, o dövrün vəziyyətini insanlara əyanə olaraq çatdırmaq üçün qətliamı səhnələndirirlər. Bir dəfə də o dövrdən etibarən rəsmi olaraq müsəlmanların, ən çox da da şiyyə inancını müsəlmanların gündəmlə gəlir. Şəbihsazı deyirlər onu, şəbih də deyirlər bizdə. Bəli, şəbihlər çağırırlar. Amma burada bir məsələ vardır. Aşura hadisəsi müsəlmanlar üçün qlobal bir hadisədir. Yəni, burada sünnüsü, şiyyəsi digərləri arasında fərq yoxdur. Böyük nisbətdə günümüzdə deyəlim ki, Ərəbistanda vahabi inancı olmayanların xaricində qeyd edilir. Yəni, bu Tunusda da bu belədir, Misirdə də qeyd edirlər, Türkiyədə Ələvi Bəkdaşlar da qeyd edirlər, bizdə də qeyd edirlər, İranın özündə qeyd edirlər. Amma bir də məzhəbin özü içərisində Aşuraya verilmiş bir misiya vardır, bir anlayış vardır. Bunu Büveyhilərdən üzvbəri, demək olar ki, bütün şiyə dövlətləri davamlı olaraq mərasim şəkildə qeyd edirlərdir. Hətta Monqol əsilli olduqları halda Elxanlar dövründə, Cəlayirlər dövründə, ən geniş formada isə Səfəvilərdən etibarən günümüzə qədər davam edir. Əkbər bəy, İran tarixşünaslığında, indi biz aşağı yuxa tarixçi olmasaq da müəyyən mütaliyyələrimiz əsasında deyə bilərik. Ona görə sizdən sual kimi soruşmaq istəyirəm. İran tarixşünaslığında 643-cü ildə 3-cü Yəzdigirdin hakimiyyəti sona çatması ilə 1501-ci il Səfəvilərin birinci şahı Şah İsmailin hakimiyyətə gəlməsi arasında olan dönəmi bir fətrət deyərlər, boşluq dönəmi deyərlər. Yəqin siz bunu özünüzdə təsdiq edərsiniz. Bu boşluq dönəmində bir də bu vehilər var ortada. Mən o boşluq dönəmi haqqında sualı verməzdən əvvəl bir bu vehilərə aydınlıq gətirək ki, qeyd edilir ki, 643-cü ildə 3-cü Yəzdigir hakimiyyətdən enəndən sonra həmin İslamın öz daxilində
o sasanilik düşüncəsi, o əhəməni düşüncəsi, o İran dövlətçiliyi düşüncəsini İslam daxilində yaşatmağa çalışdılar və onların da bir nümunəsi kimi bu vehirlər ortaya çıxdı. Bu tendensiyanı qəbul etmək olar mı? Bu həm İran tarixşünaslığında olsun, həm bizim tarixşünaslığımız olsun, həm də qərb tarixşünaslığında modernist tarix baxışdan irəli gəlir. Çünki 20-ci əsr ümumiyyətlə bir millətlər əsridir. Hər millət də öz tarixini milliləşdirərək qurmaq istədi. İstər dini cəhətdən olsun, istər mədəni və digər ədəbi cəhətdən olsun. Ona görə İran tarixçiliyində də bir növü artıq Sasani mərkəzə qoyub, ondan sonra İslam'a keçid, daha sonra da Şiyyə teologiyası üzərindən bir anlayış qurmaq və bunu da Fars kimlik müstəvisində mərkəzə yerləşdirmək anlayışı formalaşmağa başladı. Bu tarixçiliyin hələ ortaya çıxmasının 19-cu əsrin axırlarında İngiliz tarix düşüncəsinin təsirində böyük təsiri vardır. Daha sonra Avropaya gedən İranlı o dövrün, Qacar dövrünün ziyalılarının Avropa tarix düşüncəsi formatında tarixə baxışının öz ölkələrin tarixinə yerləşdirilməsinin də təsiri vardır. Bunların çoxu modernist nəzəriyyələr üzərinə qurulmuş tarixlərdir. Bütün hallarda büveyhilər heç bir zaman öz üzərini Sasanilərin bir davamı olaraq görməmişlərdir. Nəinki büveyhilər, o dövrdə sadəcə büveyhilər deyil. Yəni, həm Gilan, həm də eyni zamanda Azərbaycan bölgəsində fəaliyyət göstərmiş salarilər deyə bir dövlət və da xanədanlıq vardır. Ziyarilər vardır, mərdavicilər vardır. Bütün bunlar o coğrafiyada qurulmuş inancları isnə əşəriyyə olan bir məhzəbi kimliyə dayanırlar. Daha sonra eyni zamanda o coğrafiyada büveyhilərlə eyni məhzəbi kimliklər daşıyan Fatimilər vardır, Ukaylilər vardır. Bu kimi xanədanlıqlar, dövlətləri indi günümüzün düşüncəsindən birisi Ərəb dini kimliyin içərisində yerləşdirir, siyasi kimliklərin biri Şiyə, Fars kimliyin içərisində yerləşdirir. Ona görə bunlar tarixə günümüzün rasional baxışlarını bir növü sırmaqdan irəli gəlir. Bu insanların özlərinin tarixi kimliyi vardır, bunu bilirlər, mədəni kimlikləri vardır, bunun mübarizəsi vardır. Yəni, tarixi kənarı nəzəri düşüncələrdən deyil də, içərdən oxuyub və içərdən çıxacağı nəzəriyyələr üzərinə qurmaq daha doğru olardır. Əkbər bəy, bayaqları kurdlara işarə edədiniz. Elə bu günümüzdə də o Aşura ilə bağlı yaşanan kurdlardan biri də Hüseynə tutulan əza mərasimlərdir. Əza mərasimlərində qəribə bir əza formaları var. Bizdə Azərbaycanda şəxsi-vaxsi əza mərasimləri deyirlər. Sonra mən bu sözün etimologiyası ilə maraqlandım İranda olarkən. Şəxsi sözünün etimologiyası Şah Hüseyn deməkdir. Və Şah Hüseyn niyə məhz insanlar Şah Hüseyn deyə xitab edirlər ona? Bu sual da olur. Bu 3-cü Yəzdigirdin qızlarından birini Həzrət Əli Hüseynə alır. Elə deyilmi? Və İran şubiyə düşüncəsinin daşıyıcıları Hüseyni özlərinin potensial şahı kimi görürlər və bir də onların üzülmələrinin səbəbi bu olur ki, Həzrət Hüseyn onların şahı kimi qətlə yetirilib, şəhid edilib. Bu məsələ ilə bağlı mən fikrinizi bilmək maraqlı olardı. Bütün dini hadisələrin xüsusilə də ictimailəşibsə iki tərəfi olur. Bir dini hüquqi, bir də dastan tərzi. Məhərrəmlik hadisəsi mərhələli şəkildə 8-ci, 9-cu əsrdə artıq insanlara dastani dillə, ifadələrlə çatdırılmağa başladı. Yəni, özür istəyirəm, tarixçilər deyir, iki cür tarixi baxış var. Biri təbliğatı populist, bir obyektiv elmi. O təbliğatı populist yönü daha ağır basdı. Günümüzün bu empirist məntiqi ilə bu elə olur. Amma o zaman insanlar üçün əsas dialoq dili, ünsiyyət dili, dastan dilidir. Ki, yeri gəlmişkən Fars ədəbiyyatçılığın özündə də dastançılıq xüsusi bir mahiyyət kəsb edir. Firdovsidən başlana bilər. Bu, türklər üçün də bu belədir. Digərləri üçün də belədir. Ona görə də dastanın mahiyyət qazandığı zaman İmam Hüseyin özünün bildiyimiz dini
kimlik formatından çıxaraq artıq bir qəhrəman formatına gəldi. Qəhrəman da nə olur? Qəhrəmana aid bütün o ünvanlar, titullar, özünə aid olmayan titulları da onun üzərinə qoyularaq bir növ yeni bir kimliyi forması qazanır. Şah titulu biz bildiyimiz mənada bugün siyasi mənada qeyd edirik. Amma şah deyilən titul özü ta uzunur, Şumerlərə qədər uzanan bir termindir. Özü simvolik olaraq ilahi bir mənaya kəsir. Mənəvi tərəf var. Yəni, ilahi bir mənası var. Yəni. Ona görə bu titul mümkündür ki, şah olmayanlar tərəfindən də istifadə edilmişdir. Yəni, qəhrəmanlaşdırılmışdır obraz və o obrazın ətrafında da geniş bir kimlik formalaşmışdır. Ona görə də məhərrəmlik adətlərində, mərasimlərində bu anlayışlar bugün günümüzdə paralel gedir. Bir məsələnin dini müstəvidən baxan tərəfi vardır ki, ənənəvi İsnə Əşəriyanın teologları, düşüncələri məsələ oradan da baxmışlardır. Və bu hadisələrin bu qədər geniş şəkildə sizin o qeyd etdiyiniz əzadarlıq formasında özünü biruzə verməsinə də heç də tərəfdar deyillərdir. Amma bir də artıq bunu xalq inanc tərzinə dönüşdürərək o şəkildə davam etdirən və bəzi yüksək təhsilli olmayan mollalar tərəfindən hekayələr şəklində danışılması, daha sonra oradakı insan obrazlarının necə deyərlər, ağlalmaz dərəcədə insanüstü qəliblərə çevrilməsi, oradakı mübarizə formasının insani strukturdan çıxıb, daha sonra o ənənəvi mifik dastanlardakı qəhrəmanlar obrazı ilə eyniləşdirməsi, bütün bu hamısı o dastanı dillən, hüquqi dini dilin bir mərhələ içərisində özünü biruzə verməsinə irəli gəlir. Ümumiyyətlə, yəqin izləyicilərim üçün də maraqlı olar. Aşura və biz, Aşura mədəniyyətinin, bayaq qeyd etdiniz ki, 10-cu əsrdə ilk dəfə olaraq rəsmi şəkildə bizim coğrafiyada qeyd olunub. Aşuranın yeri də bəllidir, Aşuranın necə deyərlər, qəhrəmanları da bəllidir, Aşuranın törədənlər də bəllidir. Bu tarixi bir olaydır. Amma Aşura bir tarixi olay kimi bugün qeyd olunmur. Aşura mifik bir yönü də var Aşuranın qeyd olunmasının. Bax, bizim üçün, bizim toplum üçün Aşuranın hansı mesajları var? Bu çox maraqlıdır. Bax, 680-ci ildən bugünə qədər 1400 ildən artıq zaman keçib. 1400 il deyək də. Yəni, o 1400 il ərzində öz aktuallığını qoruyan məqamları var Aşuranın. Mən istəyərdim o aktuallığını qoruyan məqamlar haqqında söhbətimizi davam edək. Bir reallıq vardır ki, günümüzdə, yəni xüsusilə son 60-cı illərdən sonra bu postmodernist düşüncələrin falan kök salmasından etibarən ciddi şəkildə dinlər və inanclarda da böyük bir rasionallaşma meydana gəldi. Bunu aydın şəkillərdə bütün ölkələrin televiziyasında, din verilişlərində aydın şəkildə görə bilirsiniz. Dinin özünün qorumuş olduğu epistemolojik düşüncədən insanlar onu aldılar. Bir növü insanlar həyatının təyin edən rasional düşüncələrin bir parçası halına gətirdilər. Nə oldu? Din oldu gözəllik dini, din oldu insanlıq dini, din oldu bilmən bir-birimiz arasında diyaloq dini. Sanki dini düşüncə və inancılar bu diyaloqların bir-birimiz arasındakı münasibətlərin bir parçasıydı. Halbuki dinlər nə üçün vardır? Onlar özləri bu münasibət formasını təyin edər. Niyə? İlahi bir struktur üzərindən təyin edirlər. Bu təzad, istisnasız insanların bütün dini anlayışlarına, düşüncəsinə təsir etdi. Digər bir tərəfi də var, sizin də qeyd etdiyiniz kimi, təqribən 1400 illik bir hadisədir bu, məhərrəmlik. Yaxşı, bu 1400 illik dövr ərzində məhərrəmliyin öz sosiologiyası yaranmadı mı? Mütləqə vardır. Bizim problemimiz ondan ibarətdir ki, biz faktı saf və müqəddəs hesab edirik. Fakt özü də değişir tarixi mərhələ içərisində. Faktla münasibətlər də değişir. Yəni, bugün bizim qarşımıza çıxarılan məhərrəmli aşurlar bağlı faktların
özünün epistemolojik, fəlsəfi, sosioloşik tərəfləri vardır. Amma bu tərəflər də mərhələli olaraq dəyişib yüzümüzə gəlir. Digər tərəfdən, artıq günümüzdə bütöv məzhəbi kimliklərin də fəaliyyət sahəsini davam etdirməsi biraz problemləşdi. Artıq böyük məzhəblər özləri də cəmaatlaşdılar, müxtəlif fikir qruplarına ayrıldılar. Uzağa getməyin. Bugün deyəlim ki, İranda bir deyirik ki, rəsmi məzhəb şiyəlikdir. İrandan sonra dünyanın ən böyük şiyə əhalisinə sahib ölkəsi Hindistandır. Hardan baxsanız 40 milyona yaxın şiyə vardır. Və o şiyənin içərisində hardan baxsanız 20-yə yaxın bir qruplaşma vardır. Hətta içlərində Əl-Qıssa deyilən Vahabili ilə diyalog halında şiyət qruplar da vardır. Yəni, biraz ağla almaz bir şey oldu. Ona görə də, yəni bu məzhəbi kimliklər və hətta onların ifadə etdikləri mərasimlər o ənənəvi bildiyimiz saflıqlarında deyillərdir. Tarix bunlara güclü təsir edir, ictimai mühit bunları dəyişdirir, formalaşdırır, yeni qəliblərə gətirir. Buna görə də İranın içərisində olsun, Azərbaycanda olsun, Hindistanda olsun, bunların mahiyyəti bildiyimiz ənənəvi mahiyyətdə deyildir. Bəli, hadisə bizə saf bir fakt olaraq görünür. Amma bunun içindəki yaşanan o sosiolojik həyat tərzləri artıq mahiyyət etibarilə globallaşıblar, müstəvləri dəyişiblər, özlərinə yeni düşüncə və ifadə tərzləri qazanıblar. Yəni, bunları gözə almadan tək tərəfli bir qərar vermək çox çətindir. Bir də müsəlman düşüncəsində bu anlayış son xüsusilə 50 illər yerləşdirildi. İslam tarixçiliyi anlayışı, İslam din anlayışının üstünə çıxdı. Ona görə də nə oldu? Tarix anlayışının özü də və hətta müsəlmanların, İslamın keçirdiyi 14 illik tarix də Quranla paralel görünməyə, 14 əsrlik. Bəli, qavralınmağa başladı. Tarixçi də burada bir problem yaşayır. Hansı hadisəyə müdaxilə etsə, cəmiyyətdə o hadisənin tərəfləri vardır. O tərəflər üçün o hadisə müqəddəsdir və ya da inkar edilir. Buna görə də bizim məhərrəmlik hadisinə baxışımız bütün hallarda, ictimai şurda bir tərəfli olmağa məhkumdur. Çox təşəkkür edirəm, amma bizim coğrafiya üçün də bu xarakterik olan bir bəlkə də məqamdır. Bunu qeyd etməyə bilmərəm. Təbii ki, sizdən bundan bağlı sualım budur. Çünki verilişimizin əvvəlində də qeyd etdim ki, Farslar Sasanilərlə Səfəvilər arasındakı dönəmi özləri üçün boşluq dönəmi hesab edirlər. Baxmayaraq ki, Sasanilər Farslarındır, Səfəvilər etnik olaraq Türkdür. Elə deyilmi? Elədir. Amma niyə Farslar Səfəviliklə bağlı olaraq bu iddiada bulunurlar və mən söhbətimizin davamında Aşuranın bir də öz mahiyyətinin Səfəvilik dönəmini sizdən soruşmaq istəyəcəm. Niyə Səfəviliklə bağlı Farslar bu iddianı edirlər ki, gerçəkdən mi orada İsmailliyin təsiri var idi, orada Fars düşüncəsinin, Şubiyyə düşüncəsinin Səfəviliyə təsiri var idi. Bu iddialarında nə qədər haqlıdırlar Farslar? Bütün hallarda Şubiyyəni klassik mənada Fars düşüncəsinin bir təzahürü olaraq görmək mümkün deyildir. Çünki Şubiyyənin ta Əndülüsdə belə tərəfdarları vardır. Şubiyyə olub da o düşüncələri paylaşan Slav kökənli nə qədər şair vardır, ərəbi vardır, daha sonra içərisində İranlısı da vardır, düşüncəsi vardır. Problem oradan irəli gəlmir. Problem ondan irəli gəlir ki, 19-cu əsrdən sonra Orta Şərq coğrafiyasının tarixi etnik kimliklər arasında paylaşılmağa başlandı. Millətləşmə. Tarixin müəyyən hissəsi və hətta ideologiyaları, ədəbiyyatları, düşüncələri, xalq hərəkatları ərəb kimliyinə bağlandı, biri fars kimliyinə bağlandı, biri səsəcəti türk kimliyinə bağlandı. Sanki bunlar arasında kəskin divarlar varmış kimi, pərdələr varmış kimi bir tarix anlayışı formalaşdırıldı. Burası bir qaynayan qazandır. Yəni, birisinə toxunan təsir digərinə təsir edəcəkdir. Ona görə də bugünün
eynəyiylə o dövrün tarixini aydınlatmaq biraz çox absürt olur. Şəxsən mən bundan çəkinirəm, biraz da tərəddüd edirəm. O dövr üçün şiyəlik kimliyi o dövrün sünnisinə təsir etmirmidir? Güclü təsiri vardır. Heç uzağa getməyək. Şiyəliyin mərkəzində yer alan əsas düşüncə nə idi? Əxbarilik idi. Daha sonra isnə əşəriyə və onun üzərindən üsuli cərəyan formalaşmağa başladı. Üsuli cərəyan o vaxta qədər axıl yürütməyi əsas qəbul etmirdi. İctihad anlayışı yox idi. İctihad anlayışı kimdə vardı? Sünni düşüncədə var idi. Məsələlər də vardı. Səhv etmirəmsə, Səfəvilər dönəmində Əllamə məclisini gətirdilər. Amma nə oldu? İctihad üçün. Sünnülükdə istihad qapısı qapına bağlanandan sonra bir baxsan ki, İsnə Əşəridə üsulükdə istihad qapısı açılmağa başladı. Doğru. Yəni, bunlar üsul olaraq, həm kəlami anlamda, həm fikir anlamda, üsul olaraq bir-birlərin metodlarını paylaşırlardı. Aralarında belə bizim bildiyimiz şəkildə kəskin ayrılma yox idi. Amma nə vardı? Onun bir ideyası vardı, bunun da öz ideyası vardı. Ümumiyyətlə, bütün düşüncələr ideya üzərinə qurulur. Bu da normaldır. Səfəvilər dövründə məsələnin mahiyyəti bir anda dəyişdi. Çünki o vaxta qədər hökumdar kimliyi bildiyimiz mənada klassik bir kimlik idi və ən yaxşı halda dini təmsil olaraq var idi. Yəni, zillullah düşüncəsi vardı. Hökumdar bir növü yer üzərində Allahın nümayəndəsidir, təmsilcisidir. Bütün onu da təbəni idarə etmə haqqı vardır. Amma Səfəvilər buna bir də şey əlavə etdilər. Hökumdar eyni zamanda axırıncı imamın da naibidir. Vəlilik. Yəni, bir növü həm imamət və ya da xilafət anlayışını, digər tərəfdən də dövlət anlayışını birləşdirdilər. O vaxta qədər bu anlayışlar paralel davam edirdi və iki ayrı şəxsin simasında... Yəni, dini rəhbər və dövlət rəhbəri. Bunu qəbul etdikdən sonra da Osmanlılar nə edirlər? Onlar da məcbur qaldılar, xilafətlə sultanlığı birləşdirdilər. Bu, elmi mənada ciddi bir problem yaratdı. Niyə? Çünki bu ikisinin arasında elmi mühitlər, münasibətlər davam etdirilə bilirdi. Fikir, düşüncə, ideya təkləşdikdən sonra problem yarandı. Bu nə vaxta qədər davam etdi? Qacarların hakimiyyətə gəlməsinə qədər. Qacarlar hakimiyyətə gəldikləri zaman, zillullah anlayışını özlərinə qəbul etdikləri zaman, imamın naibi anlayışını üləmaya verdilər. Amma artıq Səfəvilər dövründə formalaşmış bir şii üləma anlayışı üçün ən rahat şey nə oldu? Belə bir titula ünvana sahib olması. Ona görə mərciyyət anlayışı 19-cu əsrdə Qacarlar dövründə gerçəkləşdi, reallaşdı. O vaxta qədər şiə düşüncəsində elə də mərciyyət düşüncəsi hakim deyildi. Amma burada bir məsələ daha var. Naib üləma olunca, alim müctəhid olunca, müctəhidin də fəaliyyəti artır. Niyə? Çünki vergilər toplama haqqı var, sosial münasibətlərə təsir haqqı var, daha sonra siyasətə təsir etmə haqqı var. Qəza haqqını keçir üləmanın əlinə 1926-28-ci ildə Qacarlar ruslara heç də müharibəyə girmək niyyətində deyillərdi. Ciddi şəkildə üləmanın təziqi ilə müharibəyə başlamağı məcburiyyətində qaldılar. Bu təsir, bu güc artıq yeni bir gücün formalaşmasına səbəb olur. Belə olan halda da artıq bütün sosial münasibətlər nə olur? Bir məzhəbin nəzarətində formalaşmağa başlayır. Səfəvilərin ən mühüm məsələsi ondan ibarət oldu ki, Səfəvilər o vaxta qədər, bəli, Büveyhilər dövründə, daha sonra ondan əvvəl Cəlairlərdə də var idi. Şiyə düşüncəsi, Qaraqoyunlar şiyə düşüncəsinə yaxın inanclara sahib idilər, dəstəkləmişlərdi uzun müddət. Bunu artıq siyasi müstəvinin üzərində təyin edici gücə çevirən Səfəvilər oldu. Siyasi şiyəlik. Bir növ. Artıq o siyasi şiyəlikdə bugünkü İranın bir növü tarixi keçmişini təyin edici gücə çevrildi. Əkbər bəy, mən
gördüklərimə şahid olduqlarıma əsasən danışıram. Yəni, cəsarət olmasın ki, siz bir aləmin huzurunda. İranın mövcud siyasi sisteminin yeganə qəbul etdiyi Türk sultanları, Türk şahları Səfəvilikdir. Hətta bugün müasir İranda yeni Səfəvicilik, New Səfəvizm deyirlər ona. Belə bir cəriyan da var. Çox maraqlıdır. Yəni, mövcud İranda Türkün tarixinə, Türkün varlığına loyal baxmayan yönətim və yaxud da siyasi sistem niyə məhz Səfəviliyə bu qədər önəm verir? Qacarlara açıq-aşkar nifrət edirlər. Yəni, Qacarlarla bağlı bir mənalı şəkildə sevmirlər. Nadir Şah çox az dönəm olsa da, Nadir Şah bizim çox əzizdir. Xüsusilə Sünni Şiyə dünyasının birləşdirilməsi yönündəki çabaları, bunları siz çox gözəl bilirsiniz. Amma sizcə nədən qaynaqlanır bu? Səfəviliyin nəyi bugünkü müasir İran hakimiyyəti üçün önəmlidir? Hər halda bu tarixi sual olmasa da, bir tarixdən doğan məqamlar olduğu üçün soruşmaq istəyirəm. 1930-cu illərdən üzvəri olaraq Səfəvi tarixi bir növü İran ideologiyasında çevrilirli bir teatr. Xoşuna gəldikləri zaman yaxşı mənada sərgiləyirlər, bəyənmədikləri zaman pis mənada sərgiləyirlər. Deyəlim, Pəhləvilər dövründə Səfəvilik haqqında İran rəsmi çevrələrdə daxil, tarixi düşüncəsində Səfəviyə baxış elə də müsbət deyildi. Uzun illərdə İran akademik düşüncəsində Səfəvilik qulat işiyyə olaraq təqdim edilmişdir. Amma günümüzdə, bugün İran üçün ciddi olaraq siyasi və sosioloji problemlər ön plana çıxdığı zaman, indi bir mənalı olaraq Fars düşüncəsindən elə hesab edirəm ki, dövlət digər kimlikləri də bütünləşdirəcək bir kimliyə keçid etmək istəyir. Belə olan halda Türkün qiyməti artır İran üçün. Türkü də İranlı və ya da digər kimliklərlə bir yerdə tutacaq güc nədir? Bunun içində ortaq bir tarix olaraq Səfəvi kimliyini təkrar ön plana çıxarmaq ehtiyacı hiss edirlər. Ona görə Səfəviyə baxış, dövlətlərin durduqları ideolojik çərçivədən, baxışdan ibarətdir. Ciddi mənada tarixi və ya da elmi bir baxış olduğuna inanmıram. Çox təşəkkür edirəm, Əkbər bəy, sizə. Verilişimizin sonuna yaxınlaşdıq, amma sonda bir sual da sizdən soruşmaq istəyərdim. Bu Aşura mərasimi ilə bağlı kutlar var. Aşura, daha doğrusu hadisəsi ilə bağlı müəyyən mərasimlər var. O mərasimlərə biz Azərbaycanda da rast gəlirik. İndi pandemiya ilə bağlı məhdudiyyətlər var. İranda var o mərasimlər, mən o mərasimlərin ən ifrat formasını da görmüşəm. Çox maraqlıdır. Aşura hadisəsinin o əsas mesajı həmin mərasimlərlə göstərilirmi geri şeydən? Və yaxud da hakimiyyətlər bayaq qeyd etdiniz ki, artıq bir dünyəvi hakimiyyətlər var, bir də hər toplumda, hər cəmiyyətdə, hər dövlətdə bir dini rəhbərlik var. Məsələn, Azərbaycanda dini rəhbərlik baxmayaraq gözünü İranın mənəvi varisi hesab edir, oranın dini nümayəndəsi kimi hesab edir. Amma hər halda bu ölkədə bir dini rəhbərlik institutu var, Şeyxülislamlıq institutu var. İranda da bir başqa şəkildə. Mən istəyirəm ki, bax, zaman-zaman şəxsən mənə ilə gəlib, bəlkə bununla bağlı sizin fikriniz fərqli də ola bilər, bu Aşuranın fəlsəfəsi dəyişdirilib. Haqq uğrunda mübarizə, ədalət uğrunda mübarizə, zülüm qarşısında dayanmama, heyhat münəzzillə şuarları sanki dövlətlərin öz çıxarlarına uyğun olaraq insanlara bir şəkildə icazə verdikləri şəkildə və icazə verirlər gedib insanlar başlarını yarsınlar, amma İmam Hüseynin mübarizəsinin fəlsəfəsini insanlara göstərmək üçün o şəraiti yaratmırlar. Mən belə düşünürəm, siz necə düşünürsünüz? Günümüzdə bu ictimai həyatımızda elə oldu ki, biz bütün hadisələri, hətta pandemiyadan irəli gələn bir çox hadisələri ancaq ideolojik və hətta siyasi tərəfdən oxumaq məcburiyyətindəymiş kimi hiss edirik. Doğru. Belə bir məcburiyyətimiz yoxdur. Bir kulturoloq için Aşura mərasimləri qədər zəngin bir mərasim tapılmaz. Doğru. Yəni, ciddi bir kulturoloq, sosioloq, düşüncə adamı bu hadisələrin içərində o qədər incəliklər tapıb sıralayarsa göstərər ki,
Məsələ bundadır. Bu incəlikləri tapanlar və ya da tapmaq istəyənlərin ön planda olmaması. Və Aşurənin sadəcə Aşuraya bağlı insanlar tərəfindən müqəddəsləşmiş bir fenomenə çevrilməsi, bir də rədd edənlər tərəfindən orada ancaq göz yaşı və qan görülməsi şəklində bir təzad içərisində yer alıb. Ona görə Aşurənin mahiyyəti tamamilə unudulur. Hər şeydən əvvəl Aşura hadisəsində həyatını fəda edən insan amili var. Bu insan amili insanlığından irəli gələrək sizə, mənim insanlığımızdan uzaq bir insanı kimlik deyildir. O da eyni əti, canı, qorxunu, hissi yaşayan bir insandır. Belə bir insan fenomeninin apardığı mübarizə, ki bu mübarizədə sadəcə özünü deyil, ailəsinin fərdlərini, sevdiklərini, evladlarını bu uğurda qurban verməsi heç bir insanın ən güclü əxlaqa sahib, inanca sahib olduğu halda insanın edə bilməyəcəyi bir hərəkətdir. Ona görə də Hüseynin xarakter olaraq, kimlik olaraq bizim insanlığımıza xitab edən tərəfləri ön plana çıxarılması lazım. Hüseyn ətrafında bir dastana, bir qəhrəmanlıq hikayəsinə yaratmağa ehtiyac yoxdur. Bu bir real gerçəkdir. Bu tarixi hadisənin bir də qarşı tərəfi vardır. Kimlərdir onlar? Düşmanlar olan tərəfi. O düşmanlar olan tərəf nədir? Sadəcə insanlıq, insan kimliyi qarşısında düşman deyildir ki, Əməvi sistemi və ya da onun bir nümayəndəsi olan Muaviyyə və ya da Yezid anlayışı, eyni zamanda o dövrdə parlaq bir inkişaf yolu keçməkdə olan İslam düşüncəsinin, dini həyatının, mənəvi həyatının çoxalmasının, zənginləşməsinin qarşısına alınmış bir hərəkət, bir sistemdir. Bunu da ön plana qoymaq lazımdır. O hadisədən sonra bizim qadına baxışımız, cəmiyyətə baxışımız, düşüncələrə baxışımız, fikirlərə baxışımız arasındakı meydana gələn uçurumları da göz önünə almaq lazımdır. Onun bərpası istiqamətində ta 300 il müsəlmanlar mübarizə apardılar. Niyə görə bir anda 9-cu, 10-cu əsrdə təkrar İslam düşüncəsində ciddi parıldamalar meydana gəldi? Artıq elmlərin siniflənməsi ki, ona tədvin əsri deyirlər. Yenidən bir ictimai fikrin formalaşması səbəb oldu. Yəni, biz hadisəyi lokal, dayaz və ancaq orada gözyaşı, əzadarlıq kimi anlayışlar içərisində görmək məcburiyyətində deyilik. Bu, eyni zamanda bizim içində yaşadığımız sosial hadisədir. Bütün sosial hadisələr kimi də bu hadisənin bütün parametrləri dilə gətirilməsi lazımdır. Yəni, burada təməl ünsur olaraq insan amilini ön plana çıxarmamız lazımdır. Niyə? Çünki bu hissləri, bu düşüncələri yaşayan və bugün yaşadanlar da insanlardır. Çox təşəkkür edirəm. Mən düşünürəm ki, çox anlamlı və belə məhsullar görüşümüz oldu. Çox təşəkkür edirəm sizə. Mən suallarımın cavablarından çox razıyam. Yəqin ki, izləyicilərimiz də öz nöqtə nəzərlərini bizə çatdıracaqlar. Əziz izləyicilər, bugünkü verilişimizdə hörmətli alimimiz Əkbər Nəcəflə Aşuranın tariximizdəki yeri, Aşura və Azərbaycan, tarixdə səbəblər və ona qədər olan bu veyhilər, albuye, yəni bu məsələlərə ötəri də olsa bir nəzər saldıq. Hər halda bunlar hər biri verilişlərə sığmayan bir mövzulardır, amma biz verilişimizin zamanında bu mövzulara biz tezis şəklində hörmətli aləmimizin fikirlərini öyrənməyə çalışdıq və aləmimizə təşəkkür edirəm. Mən təşəkkür edirəm, uğurlar arzulayıram. Çox təşəkkürlər. Daha bir verilişimizin sonuna gəlib çatdıq, əziz dostlar. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Amin.